Qanun, mühasibatlıq, təbii market və Xanoğlu baklava brendləri adı gəldikdə təbii ki, bu ad yada düşür. Xanoğlan Ramazanova dəvət edirik səhnəyə. Təbrik edirik Xanoğlan Ramazanov. Crystal Awards mükafatına layiq görülürsünüz. Təbriklər. Zəhmət olmasa mikrofonu təqdim edin. Xanoğlan bəyin deyəcək fikirləri, sözləri var. Buyurun. Hər vaxtınız xeyir olsun. Akşin müəllim, yenə möhtəşəm bir tədbir həyata keçirtmisiniz. Hər il olduğu kimi. İcazə versəz, mən yoldaşlardan xahiş eləyim, birinci növbədə gəlin bir dənə Akşin müəllimi alqışlayaq ürəkdən dostumuzu. Təbrik edirəm, uğurların daimi olsun. Mən istəyirəm biraz özüm haqqında məlumat verim. Dediyiniz kimi adım Xanoğlandır. Bəli, bu gün burada əsas qanun mühasibatlıq xidmətləri olaraq biz çıxış eləyirik. Rəhbər olduğum qanun mühasibatlıq xidmətləri ilə biz 15 ildir ki, artıq bazardayıq. Maliyyə, mühasibatlıq, audit, kadr, hüquq və bu qəbildən olan digər xidmətləri müştərilərimizə biz göstəririk. Bizim 100-ün üzərində hər sahədə fəaliyyət göstərən müştərimiz var. 30-un üzərində əməkdaşımız var. Ən böyük üstünlüyümüz nədir desəz, deyirik ki, bizlə işləsəz, dəyərli sahibkarlar, gecə yatanda yuxunuza vergi girməyəcək. Məncə bir sahibkar üçün ən önəmli məsələlərdən biri budur. Digər qeyd elədiyiniz Şəki aqrosuvarma sistemləri var, Xanoğlu baklava lokum var və bir də elə Akşin müəllim və buradakı dəyərli dostlarımızla birgə bir neçə gün əvvəl açılışını elədiyimiz təbii marketimiz var. Bütün şirkətlərimizlə hər birinizin xidmətinizdəyik. Çox sağ olun, təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Xanoğlan Ramazanov alqışlayırıq. Alqışlarla yola salırıq.